Assalamu alaikum. Mənim adım Sabir Fotağan. Mən hazırlıq gündə Data Oku Mərkəzində arxitektura 213 qrupada okuyub yatırmam. Data Oku Mərkəzində gəməsdən əldin. Arxitektura sahəsində bilimim, düşüncələrim umumam yox idi. Hazır Data Oku Mərkəzində gəyənim mən ki, arxitektura sahəsində bilimlərimi aşırıb Calaverse, AutoCAD, 3D Max, Lumion proqramalarını professional dərəcəsində öyrənib durubmam. Əvvəl bu proqramalar haqqında ümumam düşüncəyə gəlməsədim, hazır gündə beymalal qiynalımı işləb biləmən. Hazır gündə 3-cü ayda oxudurubmaz 3D Max dəsturunda adlı bir öyünü internet dizaynına sap verəmən. İnternet dizaynımız tayyar oldu. Bunu BMO'la görüşmeniz mümkün. Ben hazır arxitektura dizayn kursunu 3. ayında okutturma. 3. ayında okutturmuşum ben Karamaz'dan. Yine özüm bir portfolyomu yarattım. Ona yakın planlarımı, layıklarımı tayyarladım. Ben Data Oku Merkezi'ne gelişten aldım. 3D Max'ını özüm müstakil örgünemende karar kılgım ben. Sebebi Data Oku Merkezi bağlıkını bilmeyeyim ben. YouTube'dan özüm hər xil dərsliklərini alar edim. Hər gün dəyərli, hər gün dərslik alar edim. Özbekçə, Rusçə, İngiliscə, farkı qədər alar edim. Şu dərsliklərini görər edim. Ləkin, şu dərslikdə təkrarlanan nərsələr məndə o köpüsü oxşamasadır, məndə savalla da olar edim. Deyim, mən şu izlənişdən toxtamadım. Səbəbi, mən şu nərsələrə qızıqışım, güçlü boğalıq səbəbi, mən izlənişdən toxtamadım. Deyim, günlərdən bir günə şu YouTube tarmağında 3D Max dərsliklərdə qazğan vaxtım. Videolarını axır nəcə görüb çıxardım da. Kim damlamız Şəzad Dostcanovnu 3D Max dəsturunda binaya saqan video var ekan. Şunu görüb qaldım. Və şundan özərimizdə Xarəzmli adamda boylamağam mən. Şu görüş davamında kim görüş davamında yenə şundi videolar bu məkan, şundi dərsliklər bu məkəndə kanalının məlumatlarını ötkənmə. Kanalının məlumatlarını ötkənimdən ki, nəsə Data 370 Center-də biraz ilgən ekən, onu gördümdən qarasam, damlanı yenə bir videosu durdurdukən, intervju verən videosu, şuna girib qarasam, üzərimizdə şey vədə, ki, o dedim, ki, kanalını, kanal haqqında məlumatları ötüb qaradım, ki, qarasam, ürgənçlər izal, o, üzərimizdən şunun incayı bakiyyən, qurdəb, Datanın Telegram kanalına əzab oldum, qalqan videolarını gördüm. Məndə qızıqış artdı, şöyrə gəlişini qarar qıldım və yenə gördü durubsuzlar. Üçüncü ayda yenə şimdi nəticəyə erişdirib mənə. Əvvəl məndə mundiyin... Nə o dedim? Mundiyin nəticə yox edir, mundiyin nəşələr bilməsədim. Nüsündəsə, ustazın ağzından çıxan hər bir yer altına dəngməli üçün. Şü üçün mən öz işini profesyonallarına bilim alışa karar kıldım ve Data Oku Merkezi'ne geldim. Sizlerin tavsiye ettik kalaman, Data Oku Merkezi'ne gelinle, okunla, üreyeninle. Bu zamanevi kesiplerden birini gelinle.